Əksəriyyət boyun duzlaşmasının müalicəsi üçün həkimə müraciət etdiyi zaman onlara ya fizioterapiya, ya masajlar, yaxud da ki, iynədərmanlar məsləhət görülür. Ancaq bu problemin mənbəyini aradan qaldırmaq üçün bizim yaddan çıxartdığımız bir məsələ var ki, sümüklərin əsl qidası hansı maddələrdir? Sümükləri və qığırdaqları qidalandırmaq üçün bizim qida rasionumuzda olmalı olan vacib bir neçə məhsullar var ki, onlar həm oynaq mayesini bərpa etməyimizə, həm də ki, sümüklərimizin qidası olmağı təşkil edərək həmin problemi köməklik göstərir. Həmin məhsullar əsasən iyonlaşmış, fermentasiyaya olunmuş kalsiumlar hesab olunur ki, tərkibində 70 üstü həm sümüklərə, həm də insan orqanizminə lazım olan maddələr var. Həmin maddələrin içərisində dəmir, D vitamini, A vitamini, B qrup vitaminlər və s. var. Sadəcə kimyəvi kalsium və D vitaminlərindən fərqi budur ki, onlar hazır fermentasiya olunub, yəni bir-biri ilə qarşılıqlı formada molekulyar rəqabətə girmirlər. Molekulyar rəqabət nə deməkdir? Özünüz bilirsiniz ki, B qrup vitaminlərinin ümumi istifadəsi kimyəvi formada məsləhət deyil. Onlar bir-birinə əks təsir göstərərək insan orqanizmində müəyyən fəsadlar verə bilirlər. Eyni şəkildə dəmirin və E vitamininin, kalsiumun bir yerdə istifadəsi kimi. Ancaq fermentasiya olunmuş kalsiumun içərisində belə bir hal baş vermir. İkinci istiqamətimiz xitazan kimi qida əlaqələrdir. Xitazan təbii xondroitin mənbəyi hesab olunur və həm oynaq mayesinin tərkibinə təsir göstərərək qığırdaqlarımızın, fəqərlərimizin sağlamlığını bərpa eləyir, bel və oynaq ağrılarının aradan qaldırılmasında köməklik göstərir, həmçinin orqanizmimizdə kalsinatlar dediyimiz çöküntüləri təmizləyərək qan dövranını bərpa etməyimizə köməklik göstərir. Xitazan 21-ci əsr insan orqanizminin dostudur. Niyə? Çünki sümüklərdə yığılmış kalsium çöküntülərini yox, eyni zamanda damarlarımızı, qaraciyərimizi, böbrəklərimizi də kirəclərdən təmizləmiş olur. Əgər siz də bu məhsullar haqqında geniş məlumat əldə etmək istəyirsinizsə, mütləq şəkildə sizin bədəninizin nəyə ehtiyacı olduğunu təyin etməlisiniz. Biz sizə bu yöndə köməklik göstərəcəyik. Nömrəmiz səhifənin aşağısında qeyd olunub.